Əliyevanın vice-prezident seçilməsinə münasibətiniz necədir? Yaxşı olar, ondan başqa da mən namizəd görmürəm. Mehriban Əliyeva əlbəttə ki, İlham Əliyevin yoldaşıdır. İkisi də maşallah cavan, energiçdir. Mənə elə gəlir ki, inşallah biraz necə deyirlər, optimist olmaq lazımdır. Da gələcəyə yaxşı baxmaq lazımdır, yaxşı olmalıdır. Mehriban Əliyeva cavan qızdır, nə olub ona bir? Maşallah, maşallah. Bizim fəxrimizdir ki, hərinsinin gözəl xanımlarımız prezident olsun. Dəmir Ledinin nəyindən əksikdir? Mənimki Polad Lelidir, Polad Leli. Dəmir Ledi yox. Uğurlar sizlərə. Mənim münasibətim müsbətdir, çünki bir qadının önə çəkilməsi, bir qadının nümunə olması istənilən cəmiyyət üçün uğur göstəricisidir. Bir gənc kimi gözləntilərim odur ki, mənə elə gəlir ki, ümumiyyətcə qadınların ictimai-siyasi həyatda fəaliyyəti daha yaxşı nümunələr yaradır, nəinki kişilərin. İstənilən bir qadının nümunə olacaq bir addımı, nümunə olacaq istənilən bir iş, istənilən bir göstərici. Hər ailədə biz bilirik ki, xüsusən Bakıdan götürməkdə, regionlarda həqiqətən də qadın nümunələrinə ehtiyac var ki, bizim qızlarımız da Azərbaycan cəmiyyəti üçün faydalı olsun. Elə gəlir ki, bu addım, bundan sonra birinci vice-prezidentimizin atacağı addımlarda həmin nümunələri yaradacaq, belə düşünürəm. Mən bilən heç nə dəyişilməyəcək. Nə tərcih olub, nə də elə də olacaq. Yəni, indi vəziyyət necədir? Siz necə dəyərləndirirsiniz? Normal vəziyyət nətər olmalıdır ki. Nətər belə yaşayırıq, dolanırıq. Hər şeydən narazısınız? Narazılığım yoxdur. Şəxsən mənim narazılığım yoxdur. Reallıq bəllidir də xanım. Danışsaq bir problem, danışmasaq. Mənim şəxsən subyektiv fikrim odur ki, heç nə dəyişməyəcək. Bəs eləyir. Məncə kifayət eləyir. İnşallah hər şey yaxşı olacaq. Yəni, tam bir fikrimiz. İnşallah yaxşı olar hər şey. Gözləyirdiniz belə bir şey? Yəni, olmalıdır da. Niyə məsələ fikirləşirsiniz? Necə deyim, yəni, yaxşı olar inşallah. Zaman göstərəcək. Vəssalam, mən onu deyim. Zaman nə göstərəcək? Sizin təxminləriniz nədir? Həlçəm, cavanlardan sorusun, mənim bir ayağım gördür. Gözlənti nə ola bilər? Yaxşı iş yerlər açılar, cəmaat üçün işləmək imkan olar. Dolanacaq da gedir də zamanadır. Tək yaxşı olsun, torpaqlarımız alınsın. Mehriban xanım, birinci Milli Məclisdə deputat seçilməmişdən qabaq bu. Çox da müzakirə gedir. Xanıma 250 alqış. Biz bunu dəstəkləyik. Nəyək onu? Bir tədə bunu prezident olmağına da istəyirik ki, cənab prezidentimizin yeganə ikinci nümayəndəsidir ki, Respublikanın hər bir tərəfdən, xalq tərəfindən gözəl münasibəti var. Əsas yeganə odur ki, xalq onu sevir. Uşaqlar ona ana deyil. Mehriban xanımın prezident, vice-prezident seçilməni yaxşı baxırım. Yəni, bir aqları eşitdim mən o xəbəri. Yəqin ki, çox bəzi dəyişikliklər olar. Nə kimi dəyişiklik gözləyirsiniz? Ən azından gözləyirik ki, Azərbaycanda minimum əmək haqqını qaldırarlar. Ona görə də əhalinin bəzi yaşayışı düzələr. Ən azından bunu gözləyirik. Yəni, gözləntiniz sırf maaşın qaldırılmasına bağlıdır? Maaşın insanların bir dəqiqə yaşayışın düzəlməsi pulla əlaqədardır. Pul olsa, yaşayış da düzələr. Mehriban Əliyeva birinci vice-prezident təyin edildi prezident tərəfindən. Hara? Bugün Azərbaycana hara ola bilər? Aha, dedir. Buna münasibətiniz necədir? Ona qarşı yaxşı. Necə bilirsiniz? Nəyi dəyişəcək bu Azərbaycanın ictimai siyasi? Elə nə yaxşıdır? O var ki, hələ bir çox şeylər dəyişir onun sayəsindən. Nə kimi gözləntiləriniz var? Bizim ona etibarımız çoxdur. Etibar edəcək, qoy seçilsin, bir az da cəmaata köməklik eləsin. Sadəcə bu bahatçılıqların bir az qarşısını alsın. Sizcə bunu prezident öz eləyə bilməz? Prezident də təkdir. Prezident eləyə niyə eləmir? Ancaq qoy Mehriban xanım da bir az onun tağı da kömək olsun. Hər bir təntiyən, özünü itirən, həkimlə bağlı haradasa nəsə problemləri olur. Hamısı Mehriban xanımdan fəxr eləyir ki, biz ona şikayət eləyərik, o bizə köməklik göstərər.